Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi və Azərbaycan Dövlət Rəsm Qalereyası Qalereya 1969 sərgi salonunda 2017-ci ilin dekabrın 7-dən 12-dək İrs İslam Həmrəyliyi İncəsənətdə adlı sərgi təşkil edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən 2017-ci il Azərbaycan Respublikasında İslam Həmrəyliyi ili elan olunub. 2017-ci ilin İslam Həmrəyliyi ilinin elan olunması ölkədə tolerantlıq mühitinin təşəkkül tapmasına, multikulturalizm, mədəniyyətlər arası və sivilizasiyalar arası dialoqun qurulmasına, İslam dəyərlərinin eləcə də milli təsviri sənətimizin dünyada təbliğinə böyük töhfələr verib. Azərbaycan Dövlət Rəsm Qalereyasının direktor əvəzi Qalib Qasımov bildirdi ki, İslam mədəniyyətinin qiymətli abidələrindən Bibi Heybət, Təzəpir, Əjdər bəy, Şamaxı Cümə məscidləri və Gəncə şəhərindəki İmamzadə kompleksi ilə dini memarlığın nümunələri olduğu kimi, Azərbaycan rəssamlarının 20-ci əsrdə yaratdıqları nadir sənət inciləri də İslam mədəniyyətini özündə əks etdirən dünyəvi incəsənətin bariz nümunələridir. Sərgi Azərbaycan rəssamlarının yaradıcılığının təbliği, Dövlət Rəsm Qalereyasında qorunub saxlanılan İslam həmrəyliyini əks etdirən incəsənət əsərlərinin geniş tamaşaçı auditoriyasına təqdim olunması məqsədi ilə həyata keçirilir. Sərgidə Azərbaycan Dövlət Rəsm Qalereyasının fondundan seçilmiş 22 müəllifin 33 əsəri nümayiş olunur. Bu əsərlər ötən əsrdə, hətta Azərbaycan Respublikasının Sovetlər Birliyinin tərkibində olduğu dövrdə yaradılmış əsərlərdir. Amma buna baxmayaraq bizim rəssamlarımız hər zaman tolerantlıq, dini dözümlülük və başqa xalqların mədəni irsinə hörmətli hissi ilə yanaşıblar. Çoxsaylı xarici ölkələrə, xüsusən də müsəlman şərqinin ölkələrinə nümayiş səfər edərək öz əsərlərini yaradıblar. Bu il ərzində, 2017-ci il ərzində Mədəniyyət və Turizm Nazirliyinin tabeliyində fəaliyyət göstərən bir sıra muzeylərdə, dövlət rəsm qalereyalarında İslam həmrəyliyinə həsr olunmuş çoxsaylı sərgilər, müsabiqələr keçirilmişdir. Bu sərgi həmin tədbirlərin davamıdır.